Salam əziz izləyicilər, bugün qrammatika kitabından 32-ci dərsi keçmək istəyirəm. 32-ci dərsdə modal feillərdən olan must modal feili və need modal feili haqqındadır. Must modal feili Azərbaycan dilindən malı məlli şəkilçisi vasitəsilə istifadə olunur. Need modal feili isə ehtiyacı olmaq mənasında tərcümə olunur. Hər iki modal feildən sonra, ümumiyyətlə, digər bütün modal feillərdən sonra da feilin birinci forması gəlməlidir. Yəni, bunlardan sonra hər hansı bir feil gəlməlidir. Must go, must sleep, need sleep formasında to-suz V1 gəlməlidir. Must-ın bütün şəxslər üçün elə bir forması var. Bütün şəxslər üçün must işlənir. Və sual və inkarını özü yaradır. Sualı cümlənin əvvəlinə keçərək yaranır. İnkarı isə özündən sonra not qoşaraq düzəlir. Və must-dan sonra əgər biz not qoşuruqsa, onu qısaltma kimi mustn't formasında qısaldıb oxuya bilərik. Ümumiyyətlə, əvvəlki dərslərimizdə də qeyd etmişdik ki, notu qısaltmaq istəsək, bu formada qısaldırıq. İndi isə misallara keçək. Dediyimiz kimi, must malı məli deməkdir. Vaciblik, gərəklilik bildirir. Məsələn, I must clean my teeth. Mən dişlərimi təmizləməliyəm. You must see this film. Sən bu filmi izləməlisən, görməlisən. We must go to the bank. Biz banka getməliyik. Əgər must-ın keçmişini düzəltmək istəyiriksə, biz o zaman had to ifadəsindən istifadə edəcəyik. Had to must-dan fərqli olaraq to ilə işlənir və must-ın keçmişi sayılır. Məsələn, we had to go to the bank yesterday. Biz dünənləri banka getməli olduq. I had to walk home yesterday. Mən dünənləri evə piyada getməli oldum. Gəzə-gəzə getməli oldum. Yəni, dediyimiz kimi, had to must-ın keçmişi sayılır. İnkar cümlələrində də must-dan sonra not qoyub işlədə bilirik və must-not ifadəsi hər hansı bir qadağanı göstərir. Yəni ki, bunu gərək etməyəsən, etməməlisən. Qadağandır və ya səhv şeydir. Məsələn, you mustn't be late. Sən gecikməməlisən. Yəni, gecikmək qadağandır, icazə verilmir mənasına da gəlib çıxır. I mustn't forget to phone to Julia. Mən Julia'ya zəng etməyi unutmamalıyam. Gərək yadımda qalsın, gərək yadımda saxlayam mənasına gəlib çıxır. You mustn't be sad. Sən qəmgin olmamalısan. Children mustn't touch the pictures. Uşaqlar şəkillərə toxunmamalıdırlar. Gərək uşaqlar şəkillərə əl vurmasınlar mənasına gəlib çıxır. Bu dərsdəki bir digər modal feilimiz də bayaq dediyim kimi need modal feilidir. Need modal feilinin də bütün şəxslər üçün bir forması var. Sualını və inkarını özü yaradır.
need'dan sonra not koşuruqsa, needn't formasında qısaltma apara bilirik. Mənası da bayaq dediyim kimi ehtiyacı olmaq. Məsələn, I need go to bed. Mənim yatmağa ehtiyacım var. They need sleep. Onların yatmağa ehtiyacı var. Ümumiyyətlə, go to bed, sleep, yatmaq ikisi də sinonim sözlərdir. Daha sonra Barbara need buy some furniture. Barbara'nın bir qədər mebel almağa ehtiyacı var. Ümumiyyətlə, need-i həm əsas feil kimi istifadə edə bilərik, həm modal feil kimi istifadə edə bilərik. Hər iki anlamda da onun mənası ehtiyacı olmaqdır. Sadəcə modal feil kimi ondan sonra dərhal V1, yəni to-suz feil gəlməlidir. Əgər ondan sonra biz to-lu feil işlədiriksə, bu artıq qrammatik cəhətdən əsas feil sayılır və need-dən sonra başqa need hissələri, feil yox, başqa need hissələri işlədiriksə, bu yenə də əsas feil sayılır. Məsələn, I need money. Mənim pula ehtiyacım var. Burada artıq ehtiyacı olmaq sözündən sonra money, pul isim gəldiyinə görə, feil olmadığına görə bu əsas feil sayılır. Belə qrammatik fərqlər də var. Bu izaha qulaq astıqdan sonra Murphy kitabından 32-ci dərsin çalışmasını da rahat formada yerinə yetirə bilərsiniz. Sağ olun, gələn görüşlərə dək.